Nəsr. Nəsrdə nəzm kimi bədii əsərin yazılma formalarından biridir. Nəsr adi dil normaları əsasında qurulur. Əgər şeirdə, nəzmdə sözlər xüsusi qaydaya uyğun nizamla düzülürsə, nəsrdə belə bir tələb yoxdur. Sözlər dilin qrammatik tələbinə uyğun şəkildə sıralanaraq müəyyən fikri ifadə edir. Nəsrin əsas vahidi cümlədir. Nəsrlə yazılan əsərlərdə inversiyaya az rast gəlinir. Ədəbi dilin normaları gözlənilir. Nəsrdə intonasiya adi intonasiya olur. Nəsrdə qafiyəyə demək olar ki, rast gəlinmir. Bəzən nəzmlə lirik növ, nəsrlə epik növ qarışdırılır. Yadda saxlamaq lazımdır ki, ədəbi növlər bədii ədəbiyyatda həyatı əks etdirmə üsullarıdır. Nəzm və nəsr isə bədii əsərlərin yazılma formasıdır. Bunları eyniləşdirmək olmaz. Lirik növdə yazılan əsərlər nəzmlə yazılır. Epik və dramatik növdə yazılan əsərlər isə həm nəzm, həm də nəsrlə yazıla bilər. Məsələn, hekayə epik növün janrıdır. O həm nəzmlə, həm də nəsrlə yazıla bilər. Faciə dramatik növün janrıdır. O da həm nəzmlə, həm də nəsrlə yazıla bilər.